Salamlar, yeni videoda hoş gördük sizleri. Bu dəfə maraqlı, əyləncəli və fərqli bir vlog hazırlamışam. Vlogum payız çəkilişi ilə bağlıdır. Əslində bu vlogu başqa formatda hazırlayacaqdım, amma müəyyən səbəblər üzrə bu alınmadı. Deməli, bu il biz məzun olduğumuza görə finetika çəkilişi edəcəkdik. Mən də düşündüm ki, bundan maraqlı bir vlog çəkilişi edə bilərəm. Bütün fəsillər üzrə edəcəkdik. Və onların hamısını ayrı-ayrılıqda çəkib, sonra birləşdirib maraqlı finetika çəkilişi vlogu hazırlayacaqdım. Payız çəkilişini edə bildik sadəcə, digər fəsilləri edə bilmədik. Əyləncəli və bir o qədər də yorucu bir gün keçirdik. Çünki yol həm uzaq idi, həm də yolu tam tanımırdıq. Təsəvvür edin, 2 dəfə marşrut dəyişdik, sonra səhv yerdə düşdük və yolda qaldıq. Nəhayət bir taksi tapdıq və şəkil çəkəcəyimiz yerə getdik. Birazdan bunların hamısını vlogda görəcəksiniz. Sonra qış çəkilişini eləyəcəkdik. Elə oldu ki, Lənkəranda qar yağmadı. Biz də düşündük ki, imtihanlarımızdan sonra Lerşə gedərik çəkilişə. Amma təəssüf ki, alınmadı, edə bilmədi çəkilişə. Biz də düşündük ki, yaz və yay çəkilişlərini, bir də məzuniyyət çəkilişini edərik. O da karantinə düşdüyünə görə ləğv olunmuş oldu. Hətta mən məzuniyyət günümüz üçün də maraqlı bir vlog fikirləşmişdim. O da koronaya görə ləğv olundu. Neyse, sonra düşündüm ki, madam payız vlogunu çəkdim, digərlərini çəkə bilmədim. Payız çəkilişi varsa, niyə də payızda olanlardan bir vlog hazırlamayım? Həm onsuz məzuniyyətimiz də olmadı, burada bir xatirə qalsın. Həm də alınmayan vinetkamızın payız çəkilişini sizlərlə paylaşmaq istədim. Belə, ümidvaram videonu bəyənərsiniz. Buyurun, xoş seyirlərlə izləyin. Sonda, əgər videomuzu bəyəndinizsə, bəyən butonuna basmağı və hələ də abunə deyilsinizsə, abunə olaraq bizə dəstək olmağı unutmayın. Özünüzə yaxşı baxın, hələlik növbəti videoda görüşənə qədər. Sağ olun. Artıq Hirçan Parkına gəlmişik. İndi isə şəkil seçməyə gedəcəyik. Bura Lənkəranın qoruğudur. Hirçan qoruğu. Başa düşmədim, bura Hirçan deyil. Bu da Hirçan deyil. Bunlar doluyub bizi. Xan bulanı isə xan bulanı. Şəhətlərinizi bildirin xan. Hirçan parkı dönəmə. Turistik, ingilizcə danışmalarla. Where are you from? I'm from Indonesia. Hi. I'm from Australia. I come here to Milli Park. Gel o çişiye görsen derdi ya şekilici. Burada biz yedim. Gözle bizde. Görsətmədin? Görsət gedir də cilcimi, nə saxlatdırdınız axı? Səsləşin! Bir əgər, ağzı məndi üçün saxlatdırarsan, əzmi də üçün saxlatdırarsan. O, arvat idi, arvat idi. Hirçan idi, bizə saxladı da. Gəli, gəli. Uşaqlar, sevinin. Nəhayət bir dənə marşrut tapdı. Gələrlər təhsən bura gəldi. Yehu, yay, marşrut gəldi. Orta da çıxıram.
Allah maşrut öldüm annem. Hi guys, bu bizim Esmer'di. En güzel, en tatlış kız. Teşekkür ederim. Çok keşen yer. Bugün mesela çekişimize göre Xanbulan'a gelmiştik. Aha. Biraz eziyetli yol oldu bizim çok. Için. Çok asandı diye bilmem. Aha. Gördüğünüz gibi Xanbulan. Çok keşen. Gayet Xanbulan. Xanbulan. Özümüz hele indi tanış olur. Çok şey değil. Bence de çok keşen. Yer aktarırsınız. Yani bence de. Burası çok güzel. Burası ideal diyebilirim. Çünkü her yeri gelmez ama burası pis değil yani. Bəli. Gelip şekil çekebilirsiniz. Bu da bizim. Bu da bizim. Şair ve şair. Yavaş buranın biraz yolları. Yani biraz dağlı yolları. Dağlı keseyli. Sürüşkendi bura. Bu da bizim Arzu. Biz şirin şeker aldınız. Bəli. Çok dağlık yer olduğuna göre. Buradan düşmek var. Hem de hündür tabanda olduğuna göre. Buradan geçen bir çay yapıp. Lale el ele oradan. Allah. Fotoğraf yazık ne uzanım oradan. Nerede bir tetir yoktu. Bilirsiniz payız çekmişlerin vazgeçilmezdi. En çok, en çok. Tetirler lazımdı. Ama siz de bu kadar şablonlardan kaçınım bence. Ona göre çoku kitabla çekir, gitarayla çekir, onun göre ben de istemiyorum. Bir fotoğraf. Kreatif olsa. Şekiller falan. Bence de ha. Ay Allah, yarfaklar ne geçen tekilir orada. Bu bizim Ferit'ti. Bu da bu bizim Ferit'ti. Buyur Ferit. Ürün sözler mi? Buyur. Uzun ömür, can sağlığı. Can sağlığı. Sana adın demek istedim mi? Nesibe Şebnem. Sileceğim bunu. Ha, sileceğim. Montaj. Nesibe Şebnem sayfasında kanala abone olmayı ve like butonuna basmayı unutmayın. Çok sağ ol. Thank you very much. İran. Şehirdən. Bu bizim cavan gənc şairimiz İdraç Musayev. Bəli. Gənc şair deyərdin. İdraç bizim gənc istedadımızdır. Masalının istedadlarındandır. Ne şair deyə bilərsən misin? Dağın dibidir, burada nasıl tab gəlmir, ses tutmuyor. İlham Pərlə. Çağırmışam İlham Pərləri yolda bize. Yaxşı, bizə nə... Arzularım var. Artık bitirelim. Arzum odur ki şakil taşımaya tez kutaraq eve gedek. İnanmıram, gidemem. Yorgunam, öllem. Gelende 8 dən marşrut. Sağ ol, 8 dən marşrut, 3 dən taksi değişmişik. Qayıtmağı fikirləşirik, neyle qayıtarıq. İnşallah burada kalırız. Mənzərəli yerdir, qəşən yerdir. Yəsinə gitsin. Deyirəm ki, adaşım dolu sənə. Dolmaz. Bəli, hələ də şəkil çəkirik. İdraşın dəlliklər. 180 lira. Nəsibə Şəbnəm kanalına abunə olmağı və like atmağı bəli, unutmayın. Ne gözəl yerdi bura. Gözəl musiqi. Doğulayan sana oxuya. Doğulayan sana bütün oxuya. Maşın gəl. Doğulayan sana oxuya. Eso. Tempo tut, tempo tut. Sal da. Atem burada, sen de tez burada. Ya geçir tem tutursan sen. Esa sen çal. Sen çal. İdraş YouTube'a gireceğim burası. Nedeni neden çal. Gelmir ha.
anama dedim gel. Anama dedim gel. Canım gel anana saç. Sen bilmesen bu ölmüşün değil. Ben gel saçayım. Oyna da, amaş gelme. Oyna. Bakın beni. Haydi İdrak.